Salam dəyərli abituriyentlər, əziz 9-cu sinif buraxılış imtahanı hazırlaşan şagirdlərimiz, hər birini salamlayıram. Demək ki, bugün yenə də ERM nəşriyyatından iki mətnin izahını verəcəm sizə. Birinci mətnimiz 7 illik sir, digər mətnimiz isə, demək, hansı mətnimizdir, iki mətn gələcək, kapitolu canavar. Başladıq 7 illik sir mətnindən, diqqətli olun, vacib məqamları gözdən qaçırmasın. Ümumiyyətlə, mətni işləyərkən birinci 100% suallara baxırıq, sonra mətnə qayıdırıq. Demək, mətnə sual cavabı yoxdur, bunu bilməliyik, diqqətli oxumalıyıq, deməli. Ümumi məzmun məzmununa uyğun atalar sözü, deməli məzmununu dərk etməliyik. 3. Mətnin məzmunu ilə səsləşməyən fikir yenə də məzmuna aiddir. 4. Mətnin boşluq ümumi kontekstdə aşağıdakından hansı uyğun gəlmir? Boşluğa baxmalıyıq, nə uyğun gələ bilər, gələ bilməz. Tüm qərarlar verilən sözlər hansı həqiqi mənada, həqiqi məcaziyə diqqətli olmalıyıq. Atalar sözləri hansı real hadisəni əks etdirmir? Mətnində nəyin səbəb birbaşa dolay yola göstərilməyib, hadisələrin ardıcıllığına baxmalıyıq. Təsir dağ içərisində verilmiş hansı söz məcazi, yenə də həqiqi məcazi. Mayor James Nesmith'in haqqında klaster tamamlamalıyıq. Və cümləsinin mətnin neçənci abzasında sonunu artırmaq məqsədə uyğundur. Bu cümləni biz hara artıra bilərik, ona da diqqətli olacaq. Başladıq mətni oxumağa, görün nədən gedir söhbət. Demək, 7 illik sir. Deyirəm, Mayor James Nesmith'in böyük bir xəyalı var idi. Mayor James'in böyük bir xəyalı vardı. Golf oyununda ən yaxşı olmaq. Bu məqsədin ayrılma olsun, qeyri-adi bir üsulu kəşf etdi. Ancaq bu üsulu kəşf edəndə o adi bir oyuncu idi. Oyunun əsas qaydını öyrənməyə çalışırdı. Ancaq 7 il golf ağacına toxuna bilmədi. Nesmith'in qeyri-adi üsulu da elə golf oynamadığı bu 7 il ərzində kəşf etdi. 7 ildən sonra sahəyə 2 dəfə çıxanda tam 74 xal topladı. Bu golfda qeyri-hadisi bir nəticə idi. Üstəlik bu nəticəyə golf ağacının 2 dəfə toxunanda nail olmuşdu. Bəs Nesmith'in sirri nədə idi? Əlbəttə ki, xəyalında canlandırmaq. Nesmith demək oyunu xəyalında canlandırırdı. Onun bu üsulu harada və necə kəşf etdiyini nəzər salmaq. Mayor James Nesmith ömrünün 7 ilini Şimali Vietnamda əsir kimi keçirmişdi. Bütün bu müddət ərzində o kamera həyatı yaşamış, demək olar ki, heç bir iş görməmişdi. Heç ailələrdə ümid bəsləməkdən və dua etməkdən başqa bir şey etmədi. Sonra məşğul olmaq üçün bir yol tapmalı olduğunu anladı. Yoxsa aqibətini düşünməkdən, qorxurdu, düşünməkdən və s. yaza bilər. Elə xəyalını canlandırma üsulu da o bu şəraitdə kəşf etdi. Xəyalında sevdiyi bir golf sahəsi seçir və golf oynamağa başlayırdı. Hər şey ən xırdalıqlarına qədər xəyalını təsəvvür etməyə çalışdı. Əynində golf paltarı var idi. Yarpaqların da yeni kəsilmiş otların iyini belə hiss edə bilirdi. Onun üçün bəzən yay, bəzən qış olurdu. Hava bəzən tutulur, bəzən ısırdı. Küləkli bahar günəşi, günəşli yay səhərləri isə tamam başqa bir aləm idi. Onun bu dünyasında hər şey var idi. Oxuyan quşlar, atan güllər və daha nələr. Golf ağacını əlinə götürür, qarşıda topa vurur, sonra topun getdiyi yerə baxırdı. Artıq səhvlərin görmək də onun üçün çətin deyildi. Getmək bir yer olmaq üçün tələsmirdi. Ona görə də səhvlərin ən kiçik xırdalıqlar qədər hesablayırdı. Həftədə 7 gün, gündə 4 saat və bitmə bilməyən 7 il, 7 ilin bəhrəsini verir 74 xal. Demək, James Nesmith 7 il Şimali Vietnamda əsirdə qalır. Əsirdə qaldığı müddətdə xəyalını canlandıraq golf oynayır və öz bəhrəsini verir. Gəlin suallara baxaq. Dermətin hansı sual cavab tapmaq olar. Nesmith'in nə vaxt əsir düşür? Nesmith'in əsir düşməsi haqqında deməli, məlumat var. Bəli, Vietnamda. Demək, baxın. Demək, 7 ilini Vietnamda keçirdik. Üstəlik. Demək, baxaq suala. Deyir ki, Nesmith'in nə vaxt əsir düşür? Var. Nesmith'in nə qədər əsirdə işte qalır? Suala cavab tapmaq olar. Nesmith nə vaxt əsir düşür? Nesmith əsir düşməsi haqqında məlumat nə vaxt əsir düşür? Nesmith'in əsir düşməsi haqqında heç bir il yoxdur. Deməli, bizə deyir ki, tapmaq olar deyirsə, biri tapa bilmərəm. Nesmith nə qədər əsir işdə qalır? Bəli, baxın, 7 il əsir işdə qalır. Deməli, buna cavab tapa bilərəm. Nesmith 2 dəfə golf sahəsindən çıxanda neçə bal toplanmışdı? Yoxdur. Nesmith golf oynayarkən hava şəraiti necə idi? Yox. Nesmith Amerikaya qayıtmağa necə lazım var? Məlumat yoxdur. Cavab B bəndi. Nesmith nə qədər əsir işdə qalır? 7 il əsir işdə qalır. Tapmaq olar cavabını deyirəm bizə. 2. Mətnin məzmununa uyğun atlar sözü seçin. Yıxılanı balta vuran çox olar, yox. İdman sağlamlığın rəhmidir. Yoxsa o səbirdən, dözümdən gedir söhbətdə. Sağlam bədən sağlamlığı yox.
İyi dodur atlan düşü atlana, iyi dodu hər azabı qatlanmışdı. James Nesmith hər azabı qatlanmışdı və sonda istedi nail olmuş. Abaca deyibəndi. 3. Mətin məzmini səsləşmən ifadəni məşdim. Nesmith'in ölkəsində qolfu marıqı var idi. Bəli. Nesmith'de 24 saat qolfu xəyalını canlandırdı. Bəli. Nesmith'in xəyal gücü yüksək bir insanı düzdü. Nesmith'in ölkəsi Vietnamla müharibəli şəraitində idi. Bəli. Nesmith'in əsir düşməsi onun uğurlarını 7 il yubatdı. Xeyr. Əksinə. 7 il əsirlikdə olmağına baxmayaraq onun uğurları yuvanmadı. Əksinə birazdan inkişaf etdi. 4. Mətnin boşluğu ümumi kontekstinə əsasən aşağıdakılardan hansı uyğun gəlmir? Demək, ağlı başına gələ bilərdi. Baxaq elə. Demək, deyir ki, yoxsa aqibətini düşünməkdən nöqtədən yeri buradır da. Nə qoyar? Yoxsa aqibətini düşünməkdən uyğun gəlmir. Ağlı başına gələ bilər. Xeyr, əksinə ağlı başından çıxardı. Aqibətini düşünsə də ağlı başına gələrdi. Ağlı başından çıxardı. Bax. Ağlını itirə bilərdi, bəli, ürək partlaya bilərdi, bəli, dəli ola bilərdi, bəli, sağlamını itirə bilərdi, bəli. Cavab ola cavab bəndi. Ağlı başına gəlməzdi. Əksinə dəli olardı. Aqibətini düşünsəydi. Tün qara hərflə verilən sözlərin hansı həqiqi mənadadır? Gəl baxaq nələ. Görək hansı həqiqi mənadadır. Demək, belə deyək. Xəyalında canlandırmaq məcazidir. Nəzər salmaq məcazidir. Ümid bəsləmək məcazidir. Əsir, Şimal Vietnamı əsir kimi keçirmişdi. Baba, həyatını, ömrünü əsir kimi keçirmişdi. Bu, demək, həqiqi mənadadır. Digərlərə məcaz. Keçirmiş sözü var mı? Baxaq elə. Salaq canlandırmaq keçirmişdi. Cavab olacaq C bəndi. Əsir kimi ömrünü keçirmək. Cavab olacaq 5-də deməli C bəndi. Həqiqi mənadadır. 6. Asıl sözlərdən hansı real hadisəni əks etdirmək? Şimal Vietnam, bəli. Qolf sahəsi, əsirlik həyatı, 74 xal, bəli. Otların qoxusu realdır. Çünki bunu xəyalında canlandırırdı. Reallıqda ot qoxusu deyilən bir şey yox idi. 7. Mətnin nəyin səbəb birbaşa yolu göstərməyə? Əsarətin rekord xalın var. Xəyal qurmağın var. Yeni kəşfin var. Müharibənin səbəbi göstərilməyib. Çünki müharibə nə səbəbə getmişdi? Elə bir şey yoxsa o da deyir ki, əsir düşünür. Müharibənin səbəbi göstərilməyib. 8. 8. Çərçivə içərisində verilmiş hansı söz məcazi mənadadır? Baxaq nələ. Çərçivəşəm deməli öyrənməyə çalışırdı. Həqiqi nail olmaq, sonra yol tapmaq. Baxın, yol tapmaq məcazidir. Bizə məcazını soruşursa gəl cavab olsun yol tapmaq. Baxın hələ. Məcazını bəli tapmaq, yol tapmaq məcazidir. Deyir ki, çıxış yolu tapırdı. Yol tapmaq məcazidir. Cavab C bəndi. Mətnə James Nesmith'in xarakterli bağlı xəstəliyi. Səbirlidir, dözümlüdür. Səbirlidir, dözümlüdür. Sonra nə yazar? Çalışqandır. Sonra intizamlıdır, peşəkardır, əzimlidir. Bu cür ifadə yaza bilərik. 10. Bu Nesmith'in xəyal gücünün nə qədər böyük olduğunu göstərməsi mətn içində abzasına yazana bilər. Baxın bura yaza bilərik. Baxın hara. Diqqətli olun baxın. Bax bura. De ki, onun bu dünyada hər şey vardır. Oxuyan quşlar, açan güllər, daha nələr, nələr. Yəni, hər şeyi xəyalını canlandıra bilir. Demə, onun xəyal gücü burası. Bu isə yaza bilər. Neçənci abzasıdır bu? Baxaq nələ. Deməli, birinci abzas, ikinci abzas, üç. Üçün sonuna yaza bilərik. Deyə, üçün sonuna. Bura yaza bilərik. Üçün sonuna. Cavab olacaq üçün sonu. Üçüncü abzas. Üçüncü abzası yaza bilərik. Gəl sonra kapital cənaba. Deyir, əfsana görə Tibir çayı sahilindəki Latium düzənliyində bir şəhər var imiş. Bu şəhərin sakinləri latınlar, dilləri isə latın dili adlanırmış. Şəhərin ədalətli və müdrik bir hökmdarı vardı. Lakin kiçik qardaş hakimiyyəti ələ keçirmək arasında idi. Yəni, şahın kiçik qardaşı ələ keçirmək arasında idi. Şəhərin yeni hökmdarı qardaşını zindana salır, onun oğlu isə qətli yetirir. Keçmiş hökmdarı yalnız bir qızı qaldı. Çox keçmiş ki, qızın əkiz oğludur. Hökmdar öz qullarından birini əmr edir ki, öz qardaşı qızın əkiz doğumu iki oğlunu, Romulu və Remi zəmbilə qoyub Tibir çayına atsın. O qorxurdu ki, uşaqlar böyükdən sonra onu taxtdan məhrum edərlər. Qul belə deyilir. Zəmbil çayla xeyli axıqdan sonra Tibir çayının daşması nəticəsində dalğalar uşaqlar olan səbəbdən sahildə ağaca ilişdirilir. Körpələrin səsində bir canavar gəlir, onları tapan bu dişi canavar sayəsində uşaqlar xilas olurlar. Bu dişi canavar uşaqlar öz südü ilə bəslər, onların sağ qalmasına yardım edir. Bu yerlərdə bir cavan çoban öz arvadı ilə yaşayır. Onların uşaqları yox idi, çoban bir gün təsadüf uşaqlar tapıb, arvadı ilə birlikdə uşaqları öz balalar kimi böyütməyə başlayır. Onlardan birinə Romul, digərinə Rem adı qoyurlar.
Qardaşlar böyük güclü cəsarətli döyüşçü olur. Onlar zalim şahdan şikayətlənən qocanın söhbətlərindən. Deməli, adını qoyurlar. Onlar güclü və cəsarətli olurlar. Onlar zalim şahdan şikayətlənən qocanın söhbətində ədalətli hökmdarın nəvələr olduğunu anlayırlar. Və şaha qarşı üsyan qaldırıb onu dövürlər. Güclənən Romul və Rem qardaşları şəhər salma qərarına gəlirlər. Lakin şəhəri barədə harada salınması və gələcəkdə onların kim idarə etməsi üstündə ağrın başa düşür. Və qardaşlar dalaşırlar. Bu şəhər Roma adlı Roma adlanır. O Tiber çayı boyunca gələr, çobanın orada tapdığı 7 təbii yeri şəhərə salır və orada şahidini başlayır. Baxın, bu abzasla cümlələrin yeri qarışıqdır. Qəzəblən Romul əksiz qardaşı Rem öldür. Deməli, cavab burada ardıcılığı quraq. Mən bax, bir deyir. Güclənən Romul Rem qardaşlar şəhər salın qərarına gəlirlər. Sonra salgarır. Lakin şəhəri harada salması var ki, kimi də etməsi mübahisədir. Şübhə qardaşlar dalaşırlar. 4 gəlir sonra. Qəzəblən Romul əksiz qardaşı Rem öldürür. Sonra demək gəlir 2 tip çanına gəlir çobanın şəhər etməyə başlayır. Çobanın 17 tövbe şəhər salır. Şəhər demək Romanın adından Roma adlanır. Və 3. 1, 4, 2, 3. Bu ardıcılıqla ola bilər. Gəlin indi baxalım necədir. 1, 4, 2, 3 ola bilər əslində. Yox, bunu yerini dəyişək. Çünki baxın necədir vəziyyət. Ne deyəcəm? 1, 4. Deməli, 3-2, o tip bir çay boyunca gələr, çobanın onu tapdığı 7 təpəli 7 şəhər salır, orada şahitmə başlayır. Bu şəhər Roma adı, Roma adlanır. Deməli, 1, 4, 3, 2, ardıcılı bu cür olmadı, pozulur. İndi onunla bağlı sualımız da var. Qədim Romalar məhz il hesabında öz şəhərlərinə salındı əfsanə ilindən bizim eradan əvvəl 753-cü ildən hesablar. Qeyd edək ki, Roma şəhəri 7 təpənin kapitolu, Palatin, Aventin, Quirinal, Vimipal, Eskivilin Seli təpələr üzərindən salınmışdır. Məhz Kapitola təpəsində uşaqları qurtaran dişi canavarla əkiz oğlan aşağının heykəli qoyulmuşdur. Baxalım suallara. Dermətdən sonra cavab mümkün deyil. Zalim şah uşaqları nə üçün çay atır? Çünki qorxurcu şah olacaq. Əkiz qardaşlar ədalətli hökmdarın onların babası olduğu necə anlayırlar qocanın söhbətindən. Roma şəhərinin adı kimi iki hərfə qoymuş, Romul adına. Romul və Remin atası kimi idi, var qoca. Roma şəhəri neçənci ildə salınmışdır? 753-cü ildə. Verinim, 753-cü ildə. Amma Roma və Remin atası kimdir, o bilinmir. Cavab olacaq deməli, deyib mən. Çünki onun atası haqqında məlumat verir. Sadəcə olaraq deyirdi ki, hökümdardır, kim olduğunu bilinmirdi. Cavab olacaq deyib mən, mümkün deyil. 2. Altın xətirilmiş ifadənin ikinci sözü aşağıdakı sözlərin hansı ilə əvəz etsə, həqiqi mənalı ifadə, həqiqi olsun. Ağır sözlü altın xətirilmiş sözü, baxaq nədə? Hana altın xətirilmiş sözün? Ağır müharibə. Ağır sözün nədən əvəz, müharibə sözün nədən əvəz edir, həqiqi ola bilər? Ağır odun, ağır daş. Bunlar nə əvəz etsə, olacaq həqiqi cavab, o da 2-3, yəni beybəndir. 3. Vermiş cümlədində hansı giriş hissə ilə əsas hissə arasında əlaqə yaradır? Giriş hissə ilə əsas hissəsini əlaqə yaradır. Romanın yeri qurduğu azad şəhər hamı öz himayəsi altına alır. Xeyr. Qadəcə hökmdar taxtını devirib öz babalarını yerinə hökmdar edirlər. Xeyr. Kiçik qardaş hökmdar qardaş devirib hökmdarlığı ələ alır. Əslində bu ola bilər. Bəli, kiçik qardaş hökmdar qardaşını devirib hökmdarlığı ələ alır. Baba burada əsas giriş hissə qurtarır, əsas hissə başlayır və bundan sonra artıq o belə deyək də uşaqları öldürməyə çalışır, uşaqları böyüdür, şəhər salır. Cavab odur C bəndir. Bir çoban sürüyə cümətini canav yaralar və yuvasını qovarkən yuvada iki oğlan uşağı tapır. Bir gün çoban sürüyə cümətini canav. Heç belə bir məlumat yoxdur orada. Günlərin bir gün hökmdarın zilindən baş götürüb qaçan bir qoca qardaşları daxmasını gözələmək olur. Belə bir şey də yoxdur orada. O olsa da belə əsas səyə aid olur. Giriş hissədə ola bilməz. Mətnə əsas fikirə daha uyğundur. İki qardaşın igidliyi yox. Roma şəhərinin yaranma tarixi. Bəli, 753-cü il. 753 sözsüz eradan əvvəldə B bəndi 4-də. 5. Aşağıda vermiş fəlamda hansı ardıcılığı pozu? Ədlədi hökmdə taxtdan salınaraq dostaq olunur. Bəli. 1. Zalim hökmdarın qulu əkiz qardaşı çay atır ki, dişi canav uşaqları taparaq onlar qulluq edir. 3. Qoca iki zalim hökmdarlardan şikayətlənir. Çobanın böyütdüyü Romul və Rem cəsarəti və cəsarəti igid olur. Deməli, birinci igid olurlar. Sonra gedir də qoca hökmdarın şikayətlənir. Deməli, böyüyəndən sonra. Deməli, deyibəndi qaydanı pozur. Birinci, sonra deyə olma. Cavab oca deyibəndi. Rom və Rem cəsarətli igid olurlar. Sonra bu şikayətlənir. Yəni,
D-dən eyni yeri qarışdırdım. 6. Üzərə rəqəm yazıq qoyulmuş sözlər haqqında hansı bənddə yanlışlıq yönüsüdür? Keçirmək məcazı, fırzlı birləşmənin tərkib hissəsidir. Məsələn, gəlin baxalım da, üzərinə rəqəm qoyulmuş sözlərə baxalım elə. Gəlin hansıdır? Ələ keçirmək, bəli, məcazidir. Düzdür. Sonra hansıdır? Biri ələ keçirməkdir. Sonra hansı sözüm var? Tibir çayını açsın. Tibir çayını atma həqiqi olacaq. Sonra nədir? 3. 3-ə baxalım. 3. Xilas olmaq. Həqiqi mənadadır. Sonra nə var burada? Xilas olmaqdan başqa. Üsyan qaldırmaq. Məcazidir. Qərara gəlmək. Məcazidir. Sonra nə var burada? Sonra. Baxalım bir daha sualımıza. Keçirmə məcazi, bəli. Açsın həqiqi tərk etməməsində. Xeyr. O deyir, tibir çayını açsın. Tibir çayını tərk etsin, yox. Tibir çayını atmaq, belə deyək de, qoymaq, tərk etməməsində deyil. Cavabı B bəndi. Yanlışlıq var. Tibir çayını atmaq. Atmaq tərk etməməsində deyil. Tibir çayını açsın, yox. Tibir çayına qərq olsun. Əksinə, tibir çayını tərk etməsin. Tibir çayını açsın da. Mənası budur. B bəndi səhvdir. Xilas olma həqiqi mürəkkəb feildir. Qaldırıb məcazi mürəkkəb feildir. Bəli, gəlirlər məcazi mənim feilin tərkib hissəsidir. Bəli, cavab olacaq B bənd. 7. Plan hansı bəndlərin əlaqələndirilməsi doğrudur? Giriş. Tibir əlaqələndirilməsi doğrudur. Tibir çayının Latium düzənliyi bir şəhər. Tibir çayının Latium kəndi əgər bir şəhər deyilsə, belə eləyəcəyik də. Deməli, giriş Tibir çay sahilində Latium düzənliyində bir şəhər. Dişi canavar heykəli. Bu nəticədir. Elə deyil. Üçün qabanı yazdım B bəndi. Çobanın uşaqları tapılması. Bu əsas hissədir. İkin qabanı yazdım D bəndi. Şəhərin ədalətli və müdür hökmdarı. Bu E'dir. Sonra bu D, E. Sonra nə qədər? C. Qədim romalıların il hesabı. Bu nə nəticə hissədir? C bəndi. Tibir çay sahilində açım şey. Deməli, bu da gecə A'ya. 1. E, A. 2 D, 3 B, C. Cavab bəndi. 8. Mətnə çərçivə daxını verilmiş sözün qarşılığı hansı cümlə işlənmişdir? Mətnə çərçivə daxını verilmiş söz hansıdır? Zindan sözü həbsxana mənasında işləyəndir. Həbsxana sözünü tapmalıyıq. Birələrdədir. Məktəblərin az olduğu yerlər həbsxanaların çoxlar. Bəli, 1. Məhkumların saxlandığı kameralarda yoxlanma işləri aparır. Yox. Müqəssirin dindirilməsi 1 saat yaxından yox. Şirin məhbəsdə qaldığı illər gənclik dövrünü sadə etmirdi. Şairin burada iyi var. Şairin məhbəsdə qaldığı zindanda 4. 1-4 cavab var mı? Ey bəndi, 1-4. 9. Altın azası cümləyə görə dəyişməkdə abzasda ardıcılı bərp edin. Bayaq bərp etdik. Demək, bu necə olacaq? 4. 1-4, 3-2. Ardıcılı bu cür olacaq. 1-4, 3-2. 1-4. 3-2, acılı bu cürdür. Oxuduq onu, dedi niyə? Zalim şah qorxur ki, uşaqlar böyüdükdən sonra onu taxtdan məhrum edərlər. Onun üçün deməli, çaya atmağı əmr edir. Çaya atmağı əmr edir. Belə yazıcıq birə, çaya atmağı əmr edir. 2. Qəzəblənən Romun əsir qarar Remi öldürür. Çünki şəhəri kimin salmağı ondan mübahisə gedir. Bura yazırıq ki, şəhəri kim idarə edəcək? Kim idarə edəcək? Şəhəri kim idarə edəcək? Bu haqqında mübahisə düşür və qəzəblənən Romul əsir qazi Remi öldürür. Belə, abituriyentlər, təşəkkür edirəm diqqətinizə görə. İnşallah növbəti mətnlərimizdə bizim zaman şkalası və digər növbəti mətnimiz olacaq. Belə, dəyərli abituriyentlər, artıq qəbula, belə deyək, sizin buraxıcı imtihanınıza az qalıb və maksimum səviyyə çalışmaq lazımdır. Eyni zamanda bizim videolarda YouTube kanalımızdan izləyə bilərsiniz. Təşəkkür edirəm.